bir məsələyə toxunmaq istəyirəm. O da əziyyət məsələsi ilə ilgilidir. Bugün bilirsinizmi, İslam aləmi böyük bir bəlaya, bəzi müsəlmanlar böyük bir bəlaya düçar olublar. Hansı ki, bu xəfif görülür çox insanlarda. O da siqaret çəkmək məsələsi. Siqaret çəkmək məsələsi. Artıq İslam aləmini müsəlmanları bürüyüb gedir. Adiləşib bəzi insanlarda bu. Allahdan qorxmağı tövsiyə edirəm. Bir gün, iki gün, üç gün, bir ay, bir il, on il sən namaz qılırsan, hələ də sən siqareti atıb buraxa bilmirsən. Hələ də nəfsinə hakim ola bilmirsən. Və gəlib bu müqəddəs torpaqlarda da bu günahı, bu asilikləri etmə yine. Sənin üçün bir fürsətdir bu. Və qiyamət günü sən ona verdiyin hər kəpikdən, hər manatdan, bütün sərf elədiyin hamısından qiyamət günü soruşulacaqsan. Və heç kəs bunda ixtilaf eləmir ki, bu israfın ta özüdür. Allah Teala Qur'an-ı Kerimdə buyurur: "Lə tubəzzir təbzira. İnnel mubəzzirinə kənu ixvanə şəyatin. Və kənə şeytanu li rabbihi kafura." İsraf etmə. İsraf edənlər şeytanların qardaşlarıdırlar. Qardaşları. Və şeytan da Rəbbisinə qarşı nankördür. Sən şeytana qardaş olma yine. Əgər sən israfçılıqda davam etsən, deməli şeytana qardaş olmağa razılıq göstərmiş olarsan və eyni zamanda nəfsinə zülm eləmə, özünü təhlükəyə atma yenə. Və bəzi təqrirlərdə, bəzi testlərdə qardaşlar bugünkü gündə gündəmə gəlir ki, bir ildə 1 milyondan çox insan ölüm səbəbi xəstəliklərə, qatil olan xəstəliklərə düçar olması siqaretdən irəli gəlir. Və bəzi İslam hökumətlərində milyardlarla, dollarlar, milyardlarla ancaq siqaretə sərf olunur. Bəzi ölkələrdə milyonları keçir siqaret çəkənlərin sayları. Və bəzi elm əhli deyir ki, ən azından, az çəksən inşallah zərəli olmaz, Misir hökumətində və Saud Ərəbistanda çəkilən, siqaretə verilən pulları, əgər müsəlmanlar onu cəm eləsələr və onu kasıb müsəlmanlara paylasalar, yer üzündə zəkatı götürəsi müsəlman tapılmaz. Baxın, qardaşlar, nə qədər müsəlmanlar israfçılığa yol verir, nə qədər zülmə yol verir. Bəzi insanlar xəsisdirlər, gündəlik nə qədər pul verib siqaret çəkir. Amma ehtiyacı olan bir insana gəldikdə bəlkə də əli açıq olmaq istəmir. Bəlkə də ona vermək istəmir. Bəlkə də istəyir, deməsin ki, mən bunu deyirəm, onu deyirəm. Xeyr. Bu israfçılığın ta özüdür. Və kim siqaret çəkə-çəkə və ondan yaxın müddətdə tövbə etməmiş ölərsə, onu qiyamət günü başqa bir yöntəmlə hesab gözləyir. Və öz orqanlarına, hər orqanı qiyamət günü ondan şikayətçi olacaq. Əllərindən tutmuş dodaqlarına, dişlərinə və dili və insanın ciyarı və insanın mədəsi, hətta insanın gözü, qulağı və beyni, siqaretin insan orqanına hara zərəli varsa, hamısı qiyamət günü səndən şikayətçi olacaq. Dəlil var, qardaşlar. Rasulullah sallallahu aleyhi və səlləm buyurur: "Sizdən biriniz tamamı ilə ya kölgədə otursun, ya da tamamı ilə günəşdə otursun. Yarı kölgədə oturub da yarı günəşdə oturmasın. Çünki günəşin altında yandırdığı hissəsi qiyamət günü şikayətçi olacaq ki, ya Rabbi, bu hissəsini kölgədə saxlayırdı, amma məni isə günəşdə yandırırdı." Sən zülüm etdiyin əzaların da qiyamət günü səndən şikayətçi olacaq. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Sizdən biriniz ya iki ayaq qabı ilə gəzsin, ya da iki ayağını soyunsun. Çünki birini bir ayağına ayaq qabı geydirsən, o birisi yalın gəzsən, yalın gəzdiyin ayağın qiyamət günü səndən şikayətçi olacaq." Əgər bu belədirsə, sən çürütdüyün dişlərin, ciyərlərin qiyamət günü susacaqdır. Ona görə insanım, bu müqəddəs yerə gəlməyin, böyük bir ibadəti əda etməyin, bu böyük bir günahdan tövbə etməyin üçün fürsətdir. Mən bunu danışarkən nəzərə alıram ki, bu çox çətindir. Asan deyil. İnsan illər boyu buna alışan bir insan çətinlik çəkir. Amma bilməliyik ki, nə qədər çətin də olsa, Allah sevgisi bizə hər şeydən əzizdir. Allah sevgisi hər şeydən əzizdir və Allahın sevgisini hər şeydən üstün tutmalıyıq. Və müsəlmanda olan iman səbəbi ilə olan cəsarət hər zillətdən daha yüksək olmalıdır. Ona görə qardaşlar, elm əhli deyir ki,
Sigaret çəkən insana ən birinci lazım olan şey ixlasdan, imandan sonra cəsarət və kişilikdir. Və insan mərd olmalıdır. Sigareti atmağa cəsarəti olmayan müsəlman hansı böyük əməlləri etməyə daha qadir ola bilər? Çətindir. Ona görə, əziz qardaşlarım, həmçinin başqa bir yöntəmdən bu günah edən insanlar başqa bir yöntəmdən də soruşulacaqlar. Rasulullah sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, Adəm övladı əziyyət çəkən şeylərdən mələklər də əziyyət çəkir. Sən siqaret çəkərkən əmin ol ginən ki, bir çox insanlar sənin böyrüğündə namaz qılmaq istəmirlər. Çünki səndən gələn o iydən, o qoxudan onlar disinirlər. Və onların huşusunun qaçmağına, huşusunun getməyinə səbəb olursan, elə insanlar var, sən danışarkən sənin nəfəsindən əziyyət çəkirlər. Və yaxud da sən çəkdiyin siqaretin tüstüsü onlara əziyyət verir. Onlara əziyyət verməyinlə bərabər bilginən ki, mələkləri də əziyyət verirsən sən. Bu cinayətlərə, ey müsəlman, sən göz yuma bilməzsən. Sən bunların hesabını qiyamət günü asanlıqla verə bilməzsən. Və bunun sən hesabını çox ağır şəkildə ödəyə bilərsən. Ona görə tövsiyə edirəm qardaşlar, bütün günahkar qardaşlara, mən içində olmaq, başda olmaq şərti ilə və xüsusən də siqaret çəkən qardaşlar və ümumi olaraq bu günahlardan uzaqlaşmamız lazımdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.